Bugün sizə bir nağıl danışacağam. Şagird müəllim bir gəliyi nağılı. Hər gün bir buğda boyu böyüyən, yeni biliklər əldə edən körpələrimlə birgə deyib güldüyümüz, birgə sevinib, birgə kədərləndiyimiz, hərdən acıqlı, hərdən sevincli, əslində isə daim səmimi, mehriban, ana-bala bir gəliyin ağına. Bu bizim sinif otağımızdır. Mənim körpə fidanlarımın, şaqraq gülüşlərinin, cingiltili sevinç anlarının şahidi sinif otağımız. Ey cansız divarlar, diliniz olsaydı nələr danışmazdınız ki?